ucaldırsa sizler yaxşı ki var. Bəli, gəlsin bizim Naxçıvandan, Sədərətdən gələn Murad Abbaslı canlı ifa. Merhaba hanım, bir şey mən sizə deyim, bir şey deyim. Mən sizi inşallah Naxçıvanımıza da gözləyirəm. Bax, həh, gəlirəm bizim ben. Gözəl Naxçıvanımız, mən buradan rəhbərliyimizə çox təşəkkür edirəm. Yani gəlib inşallah görərsiniz. Günü gündən gözəlləşir, hər yer cənnətə dönüb. Görmüşəm, maşallah, yani her yer cənnətdir, çox gözəl Naxçıvanımız. Süperdir, doğrudan da süper. Mən Ordubada gəlmişdim, gəzməyə gəlmişdim. Bütün orada rayonlarımız, yani 7 rayonumuz var, hamısı günü gündən gözəlləşir. Elə havaalanından düşəndə elə o gözəlliyi görürük, çox gözəl, doğrudan. Çoxsa inşallah gələcək, amma toya da yoxdur, belə mi? İnşallah. Gəl, gəl. Kim sevməsə öz yurdunu bu dünyada.